Azərbaycanda ölkə daxili karantin dövrü başladı. Nazirlər Kabinetindən verilən məlumata görə iclasda ölkədə koronavirus infeksiyası ilə bağlı vəziyyətdə müzakirə olunub və infeksiyanın yayılmasının qarşısı almaq məqsədi ilə xüsusi rejim tətbiq edilməsi barədə qərar qəbul edilib. 24 martdan 20 aprelə kimi 65 yaşdan yuxarı insanlara evdən çıxmaq qadağası edilsin. Bu kateqoriyadan olan tənha yaşayan şəxslərə qanunvericiliyə əsasən sosial xidmətlərin göstərilməsi təmin edilsin. Xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilasedici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Bakı şəhəri Sumqayıt və Abşeron rayonuna giriş və çıxış məhdudlaşdırılsın. Mülkiyyət növündən asılı olmayaraq ölkə üzrə rayon və şəhər arası sərnişin daşınma fəaliyyəti dayandırılsın. Az yaşlı uşaqları olan ailələr, yaşlılar, tibbi yardıma ehtiyacı olan şəxslər və qadınlara üstünlük verməklə müəyyən olunmuş qrafik çərçivəsində xaricdə olan Azərbaycan Respublikası vətəndaşlarının 14-21 gün ərzində məcburi karantin rejiminə yerləşdirməklə xüsusi charter reyslərinin Azərbaycana gətirilməsi təmin edilsin. Bakı Nəqliyyat Agentliyi metro stansiyaları arasında müəyyən edilmiş marşrut əsasında saat 6-dan 22-yə qədər xüsusi ekspres avtobus xətləri tətbiq edilsin. Sərnişinlərə tövsiyə edilsin ki, metrodan istifadə minimuma endirilsin, yerüstü nəqliyyatdan istifadəyə üstünlük versinlər. İctimai yerlərdə, o cümlədən küçələrdə, bulvarlarda, parklarda və s. yerlərdə şəxslərin 10 nəfərdən artıq qruplarda cəmləşməsi qadağan edilsin. İnsanlar arası təmaslarda vətəndaşlar tərəfindən 2 metrlik məsafənin saxlanılmasına tövsiyə edilsin. İctimai yaşayış müəssisələrində yeni iş rejimi tətbiq olunsun. Müştərilərə yerində xidmət vaxtı 12-15 arası müəyyən edilsin. Evə götürmə, çatdırılma və onlayn satışlara məhdudiyyətsiz icazə verilsin. Nəzdindəki supermarketlər, ərzaq mağazaları və apteklər istisna olmaqla ölkə ərazisində ticarət mərkəzlərinin və malların fəaliyyəti dayandırılsın. Ərzaq mağazalarının, apteklərin və digər həyat əhəmiyyətli obyektlərin fəaliyyəti təmin edilsin. Xüsusi karantin rejiminin tələblərinin icrasına nəzarət Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinə həvalə edilsin. Bugün Azərbaycanda daha 7 nəfərin koronavirusa yoluxduğu bildirilir. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb və bildirilir ki, hazırda Azərbaycanda xüsusi rejimli xəstəxanalara yerləşdirilən və müşahidə altında olan 61 aktiv koronavirus xəstəsi var. Onlar həkim nəzarəti altındadır. Milli Şuranın və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu barəsində ilkin istintaq dövrü üçün 3 aylıq həbs qəti imkan tədbiri seçilib. Martın 23-də Nizami rayon məhkəməsində hakim Nəriman Mehdiyev bu barədə qərar çıxarıb. Tofiq Yaqublunun vəkili Elçin Sadıqov bildirib ki, müvəkkil məhkəmədə özünü təqsirli bilməyib. Həbs qərarının əsassız olduğunu vurğulayan vəkil apellyasiya şikayəti verəcəyini deyib.